Baş Dövlət Yol Polisi İdarəsi təcili məlumat yayıb. Məlumatda deyilir, bugün səhər saatlarında Xocasən Sədərək yolunda 596 nömrəli avtobusun mühərrikində baş vermiş qısa qapanma səbəbindən avtobus yanıb. Hadisə nəticəsində ölən və xəsarət alan yoxdur. Lakin avtobus yanaraq tam yararsız hala düşüb. Sözü girən yolda digər avtomobillərin hərəkəti tam şəkildə təmin edilib. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyi də açıqlama yayıb. Açıqlamada qeyd olunur ki, İveko markalı avtobus yanğın söndürənlər tərəfindən söndürülüb və yanğının digər ərazilərə, eləcə də digər avtomobillərə keçməsinin qarşısı alınıb.